Reallığından ibarətdir ki, ermənilər Qarabağ klanına qarşı nifrət etdiklərini bütün dünyaya sübut etdilər. Azərbaycan torpaqlarının işğaldan azad edilməsindən sonra Qarabağ klanının Zəngilan qızılını qeyri-legal istismar etməsi faktları məlum oldu. Öyrəndik ki, uzun illər İran sərhədindən və işğal olunmuş Azərbaycan torpaqlarından qaçaqmalçılıq karvanları keçirmiş. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bu barədə Rusiyanın tanınmış siyasi xadimi Maksim Şevçenko Krallar və Piyadalar verilişini nifrində bildirib. Onun sözlərinə görə, Qarabağ klanı bu işğal illər ərzində milyonlara sahib olub. Erməni xalqı isə səfalət içində yaşayıb. Bütün bu illər ərzində Rusiya, Amerika və ya Fransadakı saraylarda əyləşən harınlamış erməni milyonçuları onların millətinin Tigran nəslindən olduğunu, Böyük Ermənistanın müqəddəs torpaqları uğrunda ölmək lazım olduğunu deyirdilər. Amma bugün, nəhayət, biz ermənilərin əsil səsini eşitdik. Sadə ermənilərin bu səsi göz qabağındadır. Biz müharibə istəmirik. Biz vətəndaş hüquqlarına riayət olunmasını istəyirik. Biz Avropa xalqları kimi yaşamaq istəyirik. Vacib detalı anlamaq lazımdır ki, ermənilər Paşinyana deyil, müharibə istəyən Qarabağ klanına qarşı səs veriblər. Bundan sonra əminəm ki, vaxt keçəcək və azərbaycanlılar hətta İrəvanın mərkəzində belə rahat yaşaya biləcəklər deyə Maksim Şevçenko əlavə edib.